Könüllü olarak ordu sıralarına koşulan, Füzuli'den başlayarak Xocavənd, Şuşa uğrunda gedən döyüşlərdə iştirak edən 23 yaşlı Orucəli Abbaszadə. Ali Başkomandan İlham Əliyev tərəfindən cəsur döyüşçü Füzulinin və Qubatlının azad edilməsi uğrunda medallarla təltif edilən bu şəxs Regional İnkişaf İctimai Birliyinin layihə rəhbəridir. Hərbi Qənimətlər Parkının menedjeridir. Gündəlik iş rejimi isə kadrda əks olunan kimi başlayır. Ərazidə çalışan könüllülərə tapşırıqlar verir və onları təlimatlandırır. O ki qaldı hansı tapşırıqlar verməsinə, bunu öz dilindən eşidək. Parkın girəcəyində olan sıxlığını, eyni ilə parkın içərisində olan sıxlığını aradan qaldırılması üçün növbəli şəkildə vətəndaşların, yəni parkın ziyarətçilərin buraxılması, bunkör olan hissəsi daha qapalı şərait olduğu üçün orada da biz sistem qurmuşuq ki, oraya gələn izləyicilərdə qrup-qrup buraxılsın. Yəni birbaşa olaraq oradakı sıxlığı aradan qaldırılsın. Ümumi park arasında olan texnikalara toxunmaması barədə əməkdaşlarımız onlara çatdırır, məlumatları verir. Texnikalar çünki toxunmaq olmaz, burdala maketlərə toxunmaq olmaz. Amma maketlər qarşısında şəkil çəkdirə bilərlər. Və kimsə əgər hər hansı bir məlumat istəyirsə, bizim antik vətən nümayəndələrimiz, əməkdaşlarımız onlara bu məlumatları verir. Texnikalar barədə ola bilər, parkın arası barədə ola bilər. Müvafiq tapışıqlar verildikdən sonra parkın əməkdaşları təlimatları üzrə öz işlərinin icrasına başlayır. Yəni, kimisi ziyarətçilərin biletlərini yoxlayır, kimisi isə bura gələnlərə hərbi avadanlıqlar haqqında və ərazidə davranış qaydalarına əməl etmələri barədə məlumatlar verir. Hörmətli vətəndaşlar, uşaqları parkın ərazisində nəzarətsiz buraxmaq olmaz, texnikaların üzərinə çıxıb şəkil çəkdirmək olmaz. Xahiş olunur ki, sosial məsafəyə riayət edəsiniz. Bütün bu prosesləri nəzər etmək isə Qazi Orucəlinin işinin tərkib hissəsidir. Qeyd edək ki, ərazidə 50-yə yaxın Regional İnkişaf İctimai Birliyinin könüllüsü növbəli şəkildə fəaliyyət göstərir. İndi isə parkın menedjeri Qəhrəman Qazini yaxından tanıyaq. O deyir ki, burada yer alan hərbi avadanlıqlar ona yad deyil. Elə bir burada texnikalar var ki, biz bunları düşmən məhv edərkən hərbi qənimət kimi götürdüyümüz texnikalar da burada görə bilirik. Döyüş yoldaşlarımızla biz bura gələrkən də hər bir texnikada xatirə var. Artıq biz bunu alarkən, düşməni məhv edərkən, onların qaçma anlarıdır, onların texnikalarını qoyub getmə anlarıdır, hərçin texnika məhv edim anları, kadrlar da bizim gözümüzün önündən gəlir. Yəni bu ərazidə olarkən həm işləyərkən, həm də keçmişi bir xatırlayırsan, yəni keçdiyin döyüş yolunu xatırlayırsan. Burada işləyərkən bu parkda işləmə bizim qurur mənbəyimizdir. 43 gün döyüşlərdə iştirak edən Qəhrəman Qazi Şuşa uğrunda gedən döyüşlər zamanı düşmən tərəfindən atılan tank mərmisi nəticəsində yaralanıb. Sizdən yaralanmışsınız? Sol ayağımın nahiyəsindən 3 fərqli hissədən qəlpə yarası almışam, tank qəlpə yarası. 2 dəfə əməliyyatlarda olmuşam, əməliyyatların hər birində nəticəsini göstərib artıq. Artıq gəzə bilirəm, yeriyə bilirəm. Qalan digər bədənimdə qəlpələrdəki var, onlar artıq əbədi bir nişandır, mənə əbədi bir xatirədir bundan. Yaralandıqdan sonra bildiyim ki, qospitalə yatırıldım və orada müalicə dövrüm var idi, müalicə almağa başladım. Və sevindirici hallardan biri də bu idi ki, Cənab Ali Başkomandan tərəfindən ilk növbədə cəsur döyüşçü medalı aldım Cənab Prezidentin sənəncamı ilə. Cəsur döyüşçü sonra Füzuli rayonunun işğaldan azad edilməsi uğrunda və Qubadlının azad edilməsi uğrunda medalları tərtib edildim. 2 fevral tarixində də Cənab Prezident tərəfindən gənclər üçün prezident mükafatından layiq görüldüm. Orucəli Abbasov da deyir ki, park ərazisində ona tanış olan mənzərələr çoxdur. Çünki bütün texnikalar, demək olar ki, biz 44 gün vətən müharibəsində biz bütün texnikaları görmüşük və burada maraqlı olan yerlərdən biri də biz artıq parkın o bir istiqamətini getdikdə görəcək ki, orada 10 sədd qurmuşuq. Hansı ki, düşmən 30 idi bu səddi bizim qarşımızda qururdu ki, biz artıq... Siz o səddi öz gözünüzlə görmüşsünüz, reallar yəni. Bəli, o səddi öz gözümlə görmüşəm və bütün səddləri də hər birin biz birbaşa olaraq aşmışıq, o biri tərəfə keçmişik. Və həmin səddlərində hər birində səddlərin hər birində bizim xatirələrimiz var. Çünki hər bir səddi keçərkən böyük bir qəhrəmanlıq göstərirdi bizim göstərirdik. Eyni olaraq bizim gənc yoldaşlarımız, qrup yoldaşlarımızdan, dostlarımızdan orada gedərkən də
yaralı olurdu. Böyük qəhrəmanlıqla, böyük bir ağıl, döyüş texnikası tələb edir ki, biz sətlərə keçək. 30 ildir düşmən onlara qururdu, halbuki heç vaxt düşünmürdü ki, biz o sətləri keçə bilmərik. Amma biz bir neçə dəqiqə içərisində həmin bütün sətləri keçmişik və bizim tarixi torpaqlarımıza ilk ayaq basan hərbi qulluqçuların, Azərbaycan gəncərinin bir də biz olmuşuq. Azərbaycanın Qarabağ döyüşlərindəki qalibiyyətinin təcəssümü olan bu park eyni zamanda şəhidlərimizin bizə qalan mirasıdır. O miras ki, bizim başucalığımız və qürur mənbəyimizdir.